Salam, kanalıma hoş geldiniz. Bugün mən sizinlə çox gözəl görünüşü ilə, həm də dadı ilə fərqlənən ispanaqlı tort resepti paylaşacağam. Bəli, sizə çox qəribə gəldi ispanaqlı tort, amma inanın ki, hazırlasanız dadını çox bəyənəcəksiniz və ispanağın heç bir dadı hiss olunmur. İlk öncə ispanaqları sadəcə olaraq aşağı hissəsini, yəni saplağını istifadə etmirik. Saplağını kəsib ayırırıq və xırda-xırda ispanağı doğrayıb, üzərinə çıxacaq qədər su töküb, pişməyə qoyuruq. Qaynamağa pişməyə. İspanaq qaynayana qədər biz biskviti hazırlayırıq. Bütün ərzaqların miqdarını videonun alt bölümündə qeyd edəcəm. Yumurtanı ağını sarısından ağını köpürənə qədər bir çimdik duzla çalırıq, mikserlə təbii ki. Və şəkər tozunun yarısından da biraz çoxunu qatıb, mikserlə qarışdırırıq. Tam köpüb, ağappaq. Bunu bir kənara qoyuruq. Keçirik yumurtanın sarısına. Yumurtanın sarısını da mikserlə köpürdürük və qalan şəkər tozunu da əlavə edib yenə mikserlə çalırıq. İsti suyu hissə-hissə əlavə edirik yumurta sarısına. Birdən-birə əlavə etmirik ki, yumurta sarısı bişər. Və bu arada bizim ispanağımız da artıq bişib, hazırdır ispanağı. Mən taxta qaşıqla xırdaladım, süzgəcdən keçirib təbii ki. Bizə ispanağın suyu deyil, öz yarpaqları lazım olacaq. İstəsəniz bunu blenderdən keçirdə bilərsiniz. Mən bir də blenderi bulaşdırmaq istəmədim. Ona görə taxta qaşıqla əzdim. Yəni, heç bir fərq yoxdur. Xırda-xırda əzirik və əlavə edirik. Yumurta sarısının üzərinə mikserlə çalırıq. Vanil və qabartma tozumuzu da qatırıq. Bunları birgə mikserlə çalırıq. Sonra unu əlavə edirik. Yenə mikserlə çalırıq. Unu əlavə edib çaldıqdan sonra kənardakı, yəni əvvəldən hazırladığımız bezeni qaşıq-qaşıq həmin bu yumurta sarısı çaldığımız qabdakı, yəni yaşıl ispanaq qaşıma qarışdırırıq. Çox ehtiyatla, yəni burada mən arada, ümumiyyətlə mənim digər videolarımda da sürətləndirmə rejiminə qoyuram və biskvit istər bəzi şirniyyatlar var ki, onlarda xüsusilə asta-asta qarışdırmaq lazımdır ki, yumurtanın köpü yatmasın. Burada da həmçinin, yəni sürətləndirmə rejiminə qoymağıma baxmayın. Burada çox asta-asta qarışdırırıq ki, yumurtanın ağı köpü yapmasın. Bu şəkildə tam hazır edirik, qarışdırırıq. Yağlı kağıda sərdiyimiz listə bu qarışımı tökürük, xəmirimizi. Öncədən istəyirik sobada. 170, 160, 180 hər halda hər kəs öz sobasının dilini yaxşı bilir. Nəzarət edə-edə bişiririk. Çox bişirmək, çox bərk olana qədər bişirmək lazım deyil. Arada ilk 15 dəqiqəni açmırıq sobanın qapağını. Sonra arada açıb. Və budur artıq. İspanaqlı biskvitimiz hazırdır. Dəsmalla tökürük. Yağlı kağızdan çıxartmadan isti-isti dəsmalla 1-2 dəfə bükürük, açırıq, bükürük, açırıq və mən burada göstərməmişəm, büküb saxlayırıq bir müddət, haradasa 2-3 dəqiqə. Ondan sonra açırıq, soyumasını gözləyirik və tam soyuyandan sonra arasına zövqünüzə görə, ürəyiniz istədiyi kimi krem çəkirsiniz. Mən kremin hazırlanmasını çəkmədim. İstədiyiniz, bəyəndiyiniz standart bir krem çəkə bilərsiniz. Heç bir fərqi yoxdur. Krem dörd yeri böldüm
Və bir-birinin, videoda da görürsünüz, aydındır. Birincini büküb, ikincinin içine koyuram. Bu şekilde büküb hazırlayıram. Sonra koyuram qaba və kremləyirəm. Kənarlarını, üzərini, hər tərəfini kremləyirəm. Çox gözəl görünür. Dadı həmçinin ispanağın dadı qəti hiss olunmur. Bəlkə də çox adam bu videoya baxır və düşünür ki, bunu heç etməyə dəyməz, risk etməyə dəyməz. Amma inanın ki, çox dadlıdır. Çox dadlıdır. Mütləq sınayın. Fərqləri istəyirsinizsə, sınayın, baxın. Hazırlasaz, bəyənsəz, rəylər bölməsində rəyinizi yazın. Təklif və iradlarınızı bildirməyi unutmayın. Əlbəttə ki, kanalıma dəstək üçün kanalıma abunə olub. Zınqrov işarəsini basın ki, yeni videolarımda xəbərdar olasınız. İnşallah gələn videolarda görüşənə dək. Hələlik, Allaha əmanət.